Bismillah və alhamdülillah və salatu və səlamu alə rasulillah. Əşhədu ən la ilahə illallah vəhdəhu lə şərikə ləh və əşhədu ənnə Muhammədən abduhu və rasuluh əmmə bəd. Cahiliyyə məsələlərindən 55-ci məsələ onların üzərlərində olduqları batilə təəssübkeşlik etməsidir. Şeyx deyir ki, məzhəbə təəssübkeşlik etmək, təəssübkeş olmaq məzhəbə. Allah subhanahu taala bu sözü kimi ki, onlar deyirlər ki, "Və la tu'minu illə limən təbi'a dinakum." Sizin dininizə tabi olanlardan başqa heç kəsə inanmayın. Necə ki, yahudilər deyirdilər. Bir şeyə pis təəssübkeşlik etmək onun batil olduğunu bildiyin halda ondan yapışmaqdır. Və cahiliyyə məsələlərindən də biri o məsələdir ki, batil məzhəbə təəssübkeşlik etmək. Ona görə də yahudilər dedilər ki, "Və la tu'minu illə limən təbi'a dinəkum." Əl-İmran surəsinin 73-cü ayəsi. Sizin dininizə tabi olanlardan başqa heç kəsə inanmayın. Başqa ayədə deyir ki, "Nu'minu bimə unzilə aleynə." Bizə nazil olana iman gətiririk. Yalnız bizə nazil olana iman gətiririk. Yəni, yalnız bizim peyğəmbərlərə nazil olana iman gətiririk. Vacib odur ki, vacib o idi ki, Allah subhanahu wa ta'alanın onların peyğəmbərlərinə nazil etdiyinə, həm də başqa peyğəmbərlərə nazil etdiyinə iman gətirsinlər. Və bununla yanaşı onlar öz peyğəmbərlərinə nazil olana iman gətirmirdilər. Ona görə də Allah Teala deyir ki, "Fəlimə təqtulunə ənbiyə Allah." Yaxşı, elədirsə, niyə görə Allahın peyğəmbərlərini öldürürsünüz? Bəqara surəsinin 91-ci ayəsi. Yəni, Allahın sizə nazil etdiyi şeydə Allahın peyğəmbərlərini öldürmək varmı, hansı ki siz o edirsiniz? Və buna da daxildir məzhəbçilərin öz məzhəblərinə dəlilsiz tabi olması. Vacib müsəlmanlara, ümumi olaraq müsəlmanlara vacib olan odur ki, və eləcə də elm tələbələrinə haqqa tabi olsunlar. İstəyir həmin haqq öz məzhəblərində olsun, istəyir başqasının məzhəbində olsun. Şeyx buyurur ki, biz məzhəbin hər şeyini götürmürük. Səhih və xata, hamısını götürmürük. Əksinə doğrunu götürürük, düzünü götürürük, xatanı tərk edirik. Əgər sən həmbəlisənsə, əgər görsün ki, hansısa məsələlərdən birində haqq maliki ilədir və yaxud hənəfi ilədir və yaxud şafii ilədir, o zaman malikinin və yaxud şafiinin və yaxud hənəfinin sözünü götür. Məzhəbinin əksinə olsa belə. Çünki sənin hədəfin nədir? Haqqdır. Haqqa tabi olmaqdır. İbrət dəlildədir. Dəlil nəyə dəlalət edirsə, ondadır. Vacib olan da budur. Və bu, əgər sən elm tələbəsənsə. Amma əgər elm əhli deyilsənsə, o zaman sən elm əhlindən, güvənilir elm əhlindən soruşmalısan və sənə nə cavab verdilərsə, fətva verdilərsə, onu götürməlisən və doğru düzgün olan yol da budur. Amma məzhəbə təəssübkeşlik etmək istəyir haqq olsun və yaxud batil olsun, bu cahiliyyə feillərindəndir. Cahiliyyə məsələlərindən, cahiliyyə işlərindəndir. Necə ki, Allah subhanahu və taala bunu yahudilər barəsində zikr eləyib. Subhanakallahumma və hamdik. Əşhədu ən la iləhə illə ənt. Əstəğfirukə və ətubu iləyik. Qalə fəbi'izzətikə ləuviyənəhum əcma'in illə ibadəkə minhumul muhlasin.